Azərbaycan və Rusiya Xarici İşlər Nazirləri regionda sülh və sabitliyin təmin olunmasını müzakirə ediblər. Bu barədə Xarici İşlər Nazirliyi məlumat yayıb. Məlumatda bildirilib ki, nazirlər telefon danışığı zamanı Azərbaycan-Ermənistan normallaşma və sülh prosesi barədə də müzakirə aparıblar. Azərbaycan və Ermənistan arasında bərabər və qarşılıqlı hörmətə əsaslanan davamlı sülhün bərqərar edilməsi istiqamətində göstərilən səylərin davam etdirilməsinin, bugün bölgədə yaranan tarixi imkanın əldən verilməməsinin vacibliyi vurğulanıb.